Salam, hər vaxtınız xeyir, gözəl pastır izləyicəri. Mən Maksud Mahmudov, həmişə kimisinin qarşısındayım. Hə, əzləyicə, bu günləri mən elə bir məqama toxunacağım ki, bir çoxlarının ürəyicə olacaq. Bəzilər də həmişə kimi ağzımın nə yiyəcəklər. Mən həmin ağızlarını, burunlarını əyənlərə üzümü tutub deyirəm. Hərdən kommentləri oxuyuram, yazırsınız ki, qaçmışsınız. Mühazirə həyatı yaşayırsınız, oradan sözünüzü deyirsiniz. Yaxşı, sizin fikrinizcə, sizin həmin o komment yazanlar, biz qorxaqsa, belə kişisizsə, gəlin Azərbaycana, Azərbaycandan siz sözünüzü deyin də. Deyin sözü, siz igid olun. Biz qoy qorxaq olaq. Həmin o qorxaq düdüyün oğlanlar bizdər. Ailəmizin hər şeyin üstündən xətt çəkib buradan sözümüzü deyirik. Siz heç bunu da deyə bilmirsiniz ki. Ona görə başqasında səhv tutmağa çalışmayın. İlk öncə öz səhvlərinizi görün. Sonra başqalarında səhv axtarın. İlk öncə bizi kimi çıxın buradan. Xalqın xoş rifahı uğrunda protiv hakimiyyətə danışın görün, danışa bilirsiniz. Sonra bizlər də səhv axtarın. Bizə zəng eləyəndə, bəzi məlumatları verəndə, daha öz haqqlarınızı tələb eləyəndə, 10 dəfə deyirsiniz, görən WhatsApp-a qulaq asmırlar ki, sən canın bizi o bu qulaq asmayacaq ki. Bax, həmin o sən canın görən WhatsApp-a qulaq asmayanlar və canlı efirlərə çıxıb şirə pələngə dönənlər bilirlər ki, biz heç kim adını deməyəcək də. Bir danışanda sözlərinizə fikir verin. Bunları qoyduq qırağa. Hə, izləyicilər. Üzümü tuturam Azərbaycanın ağatlı oğlanı. İndi bunu deyəcəm, buna aiddir bir söz deyəcəm. Mən 5-ci Hüseyin TV-də canlı yayımda olandan sonra mən həmişə deyirəm də ağatlı oğlan. Amma dırnaq arası. Bir-iki nəfər zəngə gəl, sən niyə ağatlı oğlanına deyirsən? Onun ayağının altına, nə dedi aylıq dünənki oğlan mənə, ayağının altına yer verirsən. Abi belə ürəkli oğlansın, gəl Bakıdan, çıx mitingə. Dənə, krisalı olan, cəmatıma əziyyət vermə gilən. Dənə, nə krisa yox, krisa da yaxşıdır. Milləti bilinməyən bir insan Azərbaycan xalqına zülüm vermə gilən. Mən də səhv axtarmayın. Bir daha deyirəm, eləcə də bu blogger qardaşlarına, mən deyirəm, mən blogger heç vaxt olmamışam, Allah onların canını sağ eləsin, Allah canlarına dəyməsin. Heç vaxt olmaram, mən də səhv axtarmayın. Mənə səhv tutanlar, əvvəl bir özünüzə baxın, sonra məndə səhv axtarın. Ağatlı oğlan da minib hamımızı çapır. Minib sağa da çapır, sol. Tək o ağatlı oğlan da öyle. Bütün hakimiyyətdəkilər bu günləri ağatlı oğlandılar. Deyin görüm, hansınızın bir ailəsində, hansınızın bir nəslində hamısı belə yaxşı şan firavan yaşayır. Gedirsiniz bir adi spravka almaq, o dəqiqdə buyurun, gəlin spravkanı götürün, gedin. Hamısını belə yaxşı yola verirlər ki, rahatda olanlar da biz kimi, biz mən həmişə kimi deyirəm, biz sürünənlərə imşatçılıq eləyənlərik. Minib çapırlar da, minib çapmırlar, bu nə deməkdir? Bax, ona görə edirəm, bugünkü günün ağatlı oğlanı, tək İlham Əliyev yox, bütün nazirləri, bütün məmurları, bütün çünki yerdə qalan 10 milyonlu xalqdan 1 milyonlu qoybuların olsun hamısını. Heç olmaz, 500 mini, 9 milyon 500-ünü çapanlar ağatlılar ilə əsl ağatlı olar olardı. Bizi nə piyadayıq, yenə deyəm, sürünənlərə müşahsızlıq eləyənləri. Bunlar qaldı bir yana. Hə, İlham Əliyev, mən bu günləri bu haqda Hüseyin TV-də də danışmışam. İndi ikinci kərəm burada da danışıram. Dostum, qardaşım Süleyman Süleymanın kanalında. Bu sülh verənlər. Gətirib Rusu doldurdun Qarabağa. Qardaşımızdır, dostumuzdur, canımız, ciyərimizdir. Bizə köməkdir. Bəlkə də bu neçə ayda həmin o sülh verənlər, mən sülh məqamlar demirəm, amma sülhə verənlər. Bəlkə bu gün Erməniyə o qədər silah-sursat daşıyıb yıxdılar ki, Allah dağla 3-cü Qarabağ savaşından qorusun mənim Azərbaycan xalqımı.
Hasanlar Rus bizə qardaş olub, hə, İlham Əliyev. Bir yaxın otur deyən mənə. Hasanlar Rus gəldi bizə qardaş oldu. Mən bu günləri indi bir video göstərəcəm. Peter'da çəkilib. Sankt-Peterburqda. Görgünən sənin bu sülhmə amlarvın qardaşları mənim həmyerlərimə, mənim Azərbaycan xalqıma necə zülüm verir. Qoyaq da, qoyaq bir bax İlham Əliyev. Xəbərin yoxdursa bax. Deyəcəksiniz bu nədir? Yol boyu polis maşınlarına baxın. Görürsünüz əzizləyicilər. Bu Zolotoy Kolçodur, Zolotoy Dvorikdir. Nədir? Sankt-Peterburqda şadlıq evidir. Görürsünüz? Milisiya görürsünüz maşınları da, görürsünüz nə boyda. Deyəcəksiniz ki, bu nə kolonadır belə maksud göstərirsən. İki gün bundan öncə Şəmkirdə olan həmyerimizin övladının toyudur. Sankt-Peterburqda. Həmin toya 500-ə yaxın amon polis girir. İçəridə 14 yaşından tutmuş, düz 60-65 yaşına kimi ancaq kişiləri yığıb avtobusa aparırlar. Buyurun. Baxın avtobuslara. Görürsünüz? Həmin o İlham Əliyev sülhə verənlərin yerdəki polis qardaşlarıdır. Bütün Şəmkirləri, toyda olanları, kişi xeylarlarını, hamısını basıb avtobusa aparırlar. Bu da restorandan bir görüntü. Amına bax, girib içəri hamını yığışdırırlar. Bunu mənə dünən göndərdilər, ayın 10-u, bu gün ayın artıq 11-idir. Hə, İlham Əliyev, sülhə verənlər, Hasanlar bizə qardaşdır. Qardaşın qardaşları həmyerlilərimizə zülüm verdirirlər. Bizim mentalitetin adət ənənələri var, toyda qohum əqrəbi olur, ana olur, bacı olur, qısa qiynəni var, uzun qiynəni var. Bu sarğılarlar əgər bizə sülhə verənlər qardaşlarsa, həmin o sülhə verənlərin qardaşları bugün mənim xalqımı avtobusa bastırır, aparır polis bölmələrinə, iki gündən saxlatdırır, amma ailə, ana, bacı gəlir, hamısı qalır restoranda. Talonla olan Qarabağımızı vermişsən ruslara, bütün köhnə postsovet dövlətinin sarıqlaq olan respublikalarda millətimə zülüm verdirir. Buradan üzümü tuturam, səfir, oğraş bülbül oğluna. Nə vaxta kimi həmyerlərimizin dalında dura bilməyəcəksən, nə vaxta kimi bazarlarda amanlar girib həmyerlərimizi döyəcək, söyəcək, təqdir edəcək. Nə vaxta kimi Azərbaycanlıya ikinci növ baxacaqlar, hə? Oğraş bülbül oğlu. Bir şey ki, bizim şanlı ordumuz şanı alandan iki aydan sonra ilk öncə mən demişəm ki, şərəfsiz gəl dədənin evinə bax da, ondan sonra bir təhər gəldin, dədənin evinə baxdın Şuşada. Nə vaxta kimi sən orada oturub ancaq Rusa qulluq edəcəksən? İlham Əliyev əlini qoyur, qohumu vəlini gətirir, vəlini qoyur, qoxumu pirvəlini gətirir vəzifəyə qoyur. Sənin də vaxtın çatıb. Sən heç hansı bir Azərbaycanlının bu səfir olan dövründə qayğısına qala bilmədin. Heç birinin. Heç bir Azərbaycanlının sən halına yana bilmədin. Gördük də Dağıstanda pandemiya dövrü 3 aylarla nə qədər cəmaat orada, 4 aylarla nə qədər cəmaatımız orada qaldı, döyüldü Dağıstanlı polisinin
Dubin kasa altında qaldı. Ha, Oğraş Bülbüloğlu. Rədd ol, get, sənlik də öl artıq. Yığdığı yığmısan, get, artistsən. Sən də bu faşa Oğraş artistlərin bir növü sən də. Gel onlara qoşul, mahnı oxu yinə. Buradan üzümü tuturam. Rusiyada köhnə postsovetdə yaşayan həmyerlilərimizə, işlə məşğul olanlara aidiyyatı yoxdur. Biznesi, işi gücü olanlara aidiyyatı yoxdur. Mən Ukraynada da görürəm bunu. İşsiz, güçsüz orada sürənənlər var. Niyə görə bu? Qalmışsız da, ya bazarda mı, küçədə mi? Görmüşəm, küçə süpürənini də görmüşəm mən Ukraynada. Bazarda, şey adı nədir bu? Yük daşıyan arabasını da görmüşəm. Gündən Azərbaycanda gül kimi torpağımız var. Azərbaycanda bazarımız yoxdur mu? Deyəcəksiniz ki, kimi də dindirsən, necə gedim, pulum yoxdur. Nənəvin, dədəvin bir inəyini satıb gəlmişsən bura. Ona görə gəlmişsən ki, o yaşlılara pul da göndərmişsiniz. Güclə dolanırıq. Rusun dubikasının altında qalmağa. Səhv danışıram. Yenə deyirəm, iş güc olan adamlara aidiyyatı yoxdur bunun. Halbuki biraz həddi buluğa çatırlar. Elə bilirlər ki, Rusiyada yeləsi qoz tökülüb. Hamı cumur oraya, evdə bir dənə inək var. Onu da satırlar. Yenə nənə, dədə sağırdı bu inəyi, qatığından, südündən özünə bir gün ağlayırdı. Gəlib neynəmişsiniz? Burada görürəm də sizi. Nə olar maksimum mən? 200 qrivin ver də. O yəni, ay mənim millətim, adını dinləyəcəm. Biri zəng eləyib mənə, Allaha and olsun. Bəlkə də bu efirə baxır, gəlir. Özüm qaçaq adamam da. Maksudum, dolana bilmirəm. Deyirəm, neçə yaşım var, deyir, 43. Deyirəm, nə qədədir buradasan? Deyir, 5 ildir buradayım. Gücüm çatanı, vallahi bəlkə də işləri çıxartdım. 400 qrivin. 400 qrivin də nə qədə eləyər? Ay Allah. 17 dollara yaxın. Mənim üçün bugünkü gün o böyük puldur. Çox böyük pul. Dedim, gələ qardaş, gücüm buna çatır, götür, günə. Dedim, necə dolandırsan? Gedim, görüm, neyin irəm də. Ay, bu bazarlarda iş güc adamlarına aidiyyatı yoxdur. Ay, bu küçələrdə evində inəyinin, nənəsinin pensiyanı alıb gətirir, alıb əlindən, qaçıb Rusiyyətə pul dalıca gəlib, burada Rusun dubinkasının altında yerə şübaqat eləyənlər. Nə görmüşsünüz burada? Gəlin Azərbaycana, qatışın xalqıma, gül kimi torpağını becərin, özünüzün həyatyanı sahələri qalıb bomboş rayonlarımızda. Gəlib burada Rusun donuz fermasında donuzun peynini atırsınız. Niyə? Niyə də? Ona görə belə sarıqulaq, oğraş köpə uşaqları girsinlər restoranımızda dubinka ilə döysünlər. Bəlkə səhv danışıram. Mənə bir də görürsən narazı eləyənlər, demə ağatda oğlan. İndi görürsən elə ağatda oğlandır, minib çapır hamımızı ki, vətənimizin oğlanları Rusun əlinin altında yaxşıları yox. İş güc sahiblərinə qəti aidiyyatı yoxdur ya. Gəlirlər günəmuz dişləyənlər. Hə? Bir şey ki, durursunuz canlı yayımlarda, zəng eləyəndə qorxursunuz üzünüzü də göstərməyə, sözü deməyə. Nə vaxta kimi Rusun dubinkasının altında olacaqsınız? Nə vaxta kimi Rusun tənəsinin altında olacaqsınız? Yenə deyirəm, iş güc yaxşılardan uzağa var oradakı elə oğlanlarımız var ki, Rusu əlinin altında işlədir. Elə oğlanlarımız var ki, elə bütün rayonu əlinin altında saxlayır. Onlardan uzaq, iş adamlarını yox. Halbuki biz zəng baxırsanız, siqeyti yox deyə, vücudundan cin hürkür. Bax, bu onlara aiddir. Çıxın gəlin məmləkətimizə, çıxın gəlin xalqımıza köməyini, çıxın gəlin yeddisi mitinglərə, yeddisi kimi çox olan mitinglərə haqqınızı tələb edin. Anavız, yaşlı anavızın, atavızın qayğısında durun. Axtarırsınız ki, bir dənə rus olsun, girim evində qalım. Ev pulun yoxdur orada burada yatmaqdan. Və yaxud bir dənə qızla tanış olum, gedim onun evində qalım. Ha, bunu gördüm də, mən bu ikili də görürəm də bunları. Nə vaxta kimi belə olacaqsınız? Ona görə Rus minib çapır da. Ona görə Rus bugünkü gün sarıqulaq köpək olub Qarabağımıza talonla bizi buraxır. Talonla deyəndə yəqin ki, başa düşürlər. Sovetin vaxtında əti, yağı talonla verirdi. Biz də Qarabağımıza 3000 şəhid verdik. Şəhidlərin, valideynlərin qabanda baş əyirəm, qurban olanların yatdığı torpağa
bugünkü gün şəhidlərin hesabında o boyda az da olsa, yarısını da olsa torpağımızı aldıq, amma talonla gedəcək Qarabağımıza. Bəlkə səhv danışıram. İndi Ağat doğulan, bəlkə də Nəcməddin Sadıqovlar, Rusun qardaşıdır, sənin də Rusun əmin oğludur, amma Azərbaycan xalqını girib restoranda analarımızın, bazalarımızın qarşısından həyat yoldaşını götürüb aparandan bizlərə nə dost, nə qardaş olmaz. Dost qardaş öz torpağımıza bilsə talonla icazə verməzdi getməyə. Sağ olun, əziz əzizlər.